please welcome the director of European Azerbaijan School, Gary Griffin, to the stage. Thank you all and welcome to our 2018-2019 school year. And I want to have a special welcome to the last year's fourth grade students that are coming up to join us in the secondary, now as fifth graders. Salam, hər birinizi xoş gördük. Hər biriniz bu günlər bura xoş gəlmişsiniz. Mən xüsusilə bugün 5-ci sinifə qədəm qoyan və ötən il 4-cü sinifin məzunları olan şagirdlərimizi xüsusi olaraq salamlayıram. In the primary this morning, there were a couple of teachers that came up to me and said, Happy New Year. And I thought, no, New Year is something that happens in January. But really it's not. For us as a school, this is the New Year. This is when we start working with your children. This is when we start working with the teachers and the goals that we set for ourselves. Əslində bugün səhər tezdən ibtidai məktəbin bir neçə müəllimi mənə yaxınlaşaraq yeni iliniz mübarəklidir. Biraz düşünəndə əslində biz yeni ili yanvarda qeyd edirik, amma əslində məktəb heyəti üçün, məktəb üçün yeni il həqiqətən də sentyabrdan başlayır. Biz bütün hədəfləri qarşımızda qoyuruq və tədris il ərzində onlara nail olmağa çalışırıq. Also at the beginning of this year, it's always good to look backwards as well as forwards. And it was 8 years ago that this EA, the European Azerbaijan School, was founded by TEAS, and the steps, the growth that we've made since then is truly spectacular, I think. Və təbii ki, əslində ileriyə getdiyimiz yolda hər zaman geriyə baxmaq da çox önəmlidir. Bildiyiniz kimi, tam 8 il bundan əvvəl Avropa-Azərbaycan Cəmiyyəti, Avropa-Azərbaycan məktəbini təsis etmişdir və onun qarşısında müəyyən hədəflər qoymuşdur. Starting out with a student body of about 60 students, just beginning to learn some things about the International Baccalaureate Primary School, the International Baccalaureate Program. We've made such big steps since then. Və təbii ki, o gündən bugünə bizim məktəb böyük nailiyyətlər əldə etmişdir. PIP proqramı, IB-nin diplom proqramı və s. artıq məktəbdə tədris olunmağa başlamışdır. We've added the diploma program. We've added an invigorated IGCSE program, as well as starting this year to begin the authorization for the middle years program of the IB. Təbii ki, artıq məktəbimiz tipinin diplom proqramını, IB-nin diplom proqramını artıq rəsmi olaraq Avtodidasda əldə etmişdir. Bizdə IGCSE proqramı da var 8-ci, 9-cu siniflər üçün. Bu ildən etibarən 5-7-ci siniflər üzrə MIP proqramının avtorizasiyası üçün müraciət olunmuşdur. And this really fulfills one of the dreams of the founders of this school, that it would become a full IB school and at the same time support and develop Azerbaijani language skills and cultures as part of our program. Təbii ki, əslində bütün bu nailiyyətlər Himayədarlar Şurasının qarşısına qoyduğu məqsədlərə çox uyğundur. Yəni bu məktəb tamamilə IB məktəbi olmaq istiqamətində gedir. Lakin bununla yanaşı biz Azərbaycançılığımızı da qoruyuruq və şagirdlər burada mükəmməl şəkildə Azərbaycan dilinə və mədəniyyətinə yiyələnirlər. I have to say I feel a certain amount of pride. My first year as the director was the year that this campus opened. I remember coming in here trying to get some basic things going to get our program going in this wonderful new building. Bir neçə il bundan əvvəl mən ilk dəfə direktor təyin olunanda bu məktəb ilk dəfə də açılırdı və mən direktor kimi çox narahat etdim. Bu məktəbdə həddən artıq çox işlər var idi və onları yoluna qoymaq lazım idi. Certainly our successes have been a group effort, but I do feel a great deal of satisfaction of having assembled a teaching body and also a leadership body that has really driven the school forward. Və təbii ki, düşünürəm ki, bütün bu nailiyyətlərin əldə olunmasında müəllim heyəti və məktəbin, orta məktəbin rəhbərlik heyətinin gərgin əməyinin nəticəsidir. I won't go over all the statistics with you,
But if you look at the success, once again, of our IB graduates this year and the graduates from the school that did the national program, if you look at the excellent results of the IGCSE, you'll be able to understand the momentum for quality that's building in this school. Təbii ki, bir bütün uğurlarımızı sadalamaq istəmirəm, lakin əgər siz hər biriniz məktəbin IB məzunlarının qəbul olduğu universitetləri və onların aldıqları diplom ballarını, həmçinin də IGCSE şagirdlərin 9-cu sinifdə yekun imtahanlarda topladığı ballarla tanış olsanız, o zaman məktəbin necə uğurla yoluna davam etdirdiyini şahidi olarsınız. It was with a great deal of satisfaction last June when there were concerns about growth and enrollment and things like that, that the president of TEAS, Mr.Majidov, said to us, but remember, quality is the most important thing. Do not lose this. This is the thing you must focus on. Və təbii ki, hər zaman bizdə ildən ilə bilirsiniz ki, şagird sayı artır, lakin Avropa-Azərbaycan Cəmiyyətinin prezidenti ötən ildə bizə vurğulamışdır ki, yəni şagird sayı arta bilər, lakin əmin olun ki, hər zaman keyfiyyət ilk növbədədir. Yəni məktəb həqiqətən də keyfiyyət əsasında fəaliyyət göstərir. And I think Mr. Michael Brennan and his team have fully embraced that, and the steps that they've taken last year and this year will take us to a new level in that direction. Və təbii ki, Orxan məktəbin direktoru Michael Brennan da bunun üçün əlindən gələni əsirgəməmişdir və öz komandası ilə birlikdə ötən il qarşısında müəyyən hədəflər qoymuşdur və bu ildə onları yerinə yetirmək üçün çalışacaqdır. One of the other things new about this year is that we are more than ever one school, not just in name, but in terms of the program and our focus as a school. Və təbii ki, bu ildə qarşımızda olan hədəflərdən biri məktəbin bir məktəb kimi fəaliyyət göstərməsini sübut etməliyik. Yəni bizim Avropa-Azərbaycan məktəbi bir məktəbdir və burada proqramlar da eynidir. So, while still supporting students who want to do the national track program for this last year, we also at other grades see ourselves as one school, one curriculum, one program. Bildiyiniz kimi yalnız məktəbin 11-ci siniflərdə bir sinifdə milli kurikulum həyata tədris olunur, lakin məktəbin digər qalan hissəsində hər kəs eyni proqram əsasında təhsil alır. Now, parents might worry to say, but I want my child to study in Azerbaijan, I want him or her to stay in the country. Will this program be good for them? Təbii ki, valideynlərdə suallar yarana bilər ki, biz övladlarımızın gələcəkdə universitet təhsillərini Azərbaycanda davam etdirməyini istəyirik və bu proqramlar onlara kömək olacaqmı? But one only has to review the successful scores on the attestat, both in 9th grade and 11th grade, to look at the gold medals and distinctions that came along with that in many cases, to see that we do a very good job at preparing students for Azerbaijani education, as well as for going abroad. Və təbii ki, onu nəzərinizə çatdırmaq istəyirəm ki, bu ilin 9-cu, 11-ci sinif şagirdlərinin attestat imtahanlarında olan nəticələrlə tanış olsanız, siz bundan tam əmin ola bilərsiniz ki, buradakı şagirdlər Azərbaycanda təhsil olmaq üçün də hazırlanırlar. Onlardan bir neçəsi hətta fərqlənmə attestatlarla təltif olunmuş və qızıl medalçılarımız da var. Well, just to start to conclude my remarks here, since I have a somewhat captive audience with parents, let me say once again that getting our parent organization up and running this year is one of my primary goals. So you're hearing this from me, not for the first time, but I want to see your support. And when we put out notices of a meeting to kind of organize ourselves, I want you to be there with us to support this wonderful school. Valideynlərin burada olmağına istifadə edərək nəzərinizə çatdırmaq istəyirəm ki, biz məktəbin valideyni müəllim assosiasiyasını təşkil etmək istəyirik və ona görə də valideynlərdən xahiş olunur ki, daim məktəbdən göndərilən məlumatlarla maraqlansınlar və elanlar verildiyi zaman onlar bizə üzv olmaq üçün müraciət etsinlər.
And although there's only two of them here, if they can stand for a moment for us and represent all of your colleagues, can we give a round of applause to all of our graduates? Ben bu bizim her iki şagirdimiz bir daha ayağa kalkıp özlerini təqdim etməyə xahiş etdim. From the old to the new. If you are new here this year, as a student or teacher, stand up and raise your hand. Nice and high and clear if you are new this year. Köhnə və yenilərdən danışaq. Əgər siz bu il bu məktəbə təzə gəlmisinizsə, Let us put our hands together and welcome them. həm Round of applause for şagirdlər, our həm new friends. müəllimlər, durun ayağa, özünüzü göstərin. Okay. I am told that sometimes I talk for too long. Mənə deyiblər ki, bəzən mən çox danışıram. I will try to be short today. Bugün biraz qısa danışmağa çalışacağım. Instead of talking more about what we have achieved in the past tense, I'd like to talk just a little bit about what we will achieve going forwards. Keçmişdə biz hansı nələrə çatdığımız haqqında danışmaq yerinə, mən bu il üçün biz nələrə çatmağı planlaşdırırıq, onun haqqında danışmaq istəyirik. It's the start of a new school year. It's a new opportunity. So I am looking for people who have ideas which show courage and imagination and endeavor, hard work. Bu bizim yeni tədris ilimizin başlanğıcıdır və mən bu il yeni ideyalara, yeni fikirlərə, bu ideyaları yerinə yetirmək üçün kifayət qədər özünə inama və çalışmağa yönümlü insanlara diqqət yetirirəm. We do not get to appear on this screen with those university names or get a gold medal without courage and imagination and hard work. Əgər biz bayaq burada göstərilən şagirdlər kimi yüksək nəticələr alıb universitetlərə qəbul olmaq istəyiriksə, biz bunu heç bir zaman çalışqanlıq olmadan, özünə inam və böyük bir xəyal gücü olmadan heç vaxt bunu edə bilmərik. The best teaching does not happen in classrooms because the school leadership wants it to. It happens because teachers make it happen for you. Heç vaxtı yaxşı bir öyrənmə rəhbərlik tərəfindən tam idarə oluna bilməz. Bunu yalnız müəllim yerinə yetirə bilər, həyata keçirdə bilər. The best learning will not happen because your teachers want it to. You have to make it happen. Ən yaxşı öyrənmə yalnız müəllimin sizi bundan istəməsi ilə olmur. So what I'm interested in today is not what we tell you you need to achieve, but what you want to achieve, what you choose to achieve, and what you make possible for this year. Və buna görə də mən bugün sizə istəmirəm ki, mən deyim, siz nələri qazanmalısınız. Mən demək istəyirəm ki, siz nəyi istəyirsiniz qazanmaq. I have a little slide about that, if Mr. Jamil would put it up. Bunun haqqında mən kiçik bir slayd hazırlamışam və Cəmil müəllimdən istəyirəm bunu nümayiş etdirsin. Have a look at this slide by Goethe, famous German writer. Whatever you can do or dream you can do. Look at that second line. Whatever you can do or dream you can do, begin it. Boldness has genius, power, and magic in it. If you are bold enough to start and try and stick with it. Boldness has genius, power, and magic. Mən sizinlə məşhur bir yazıçının sözlərini paylaşmaq istəyirəm. Sən nəyi etmək istəyirsənsə və yaxud nəyi etməyi xəyal edirsənsə, bunu başlamalısan. Əgər özünə əminlik bir dahilikdir və onun özünün gücü və sehri vardır. I'm going to ask every student to take 30 seconds of silence to think of something extraordinary they'd like to achieve this year. It can be about their language learning or their sports team. It can be about the subject they're not very good at
or it can be about a new curriculum. It could be about social interactions with people, or learning to help others. I'd like you to think of something challenging, something that's going to be really hard for you to achieve. Don't set the bar low. Don't make it easy. I'd like you to think of something really important you'd like to achieve, something that you dream you can achieve this year. Take 30 seconds to have a think, because I'm going to come and ask some people about it. Mən bütün şagirdlərdən xahiş etmək istəyərdim ki, 30 saniyə ərzində, bu il ərzində sizin çatmaq istədiyiniz ən böyük və sizin üçün çətin gələn bir məqsədi qarşınıza gətirəsiniz, gözlərinizin qarşısına və düşünəsiniz bunun haqqında. Bu ola bilər ki, sizin dil biliklərinizi artırmaq olsun və yaxud hansısa fəndən zəifsizsə, onu daha çox gücləndirmək olsun və yaxud insanlarla əlaqəni daha çox genişləndirmək olsun. Hərəsinizin özünün məqsədi olmalıdır. Lakin bu sözlərdən ilhamlanıb, hərəniz öz məqsədinizi gözünüzün qabağına gətirin. Mən bəzilərinizə yaxınlaşıb sual verəcəm. Sometimes we're scared of talking about things we'd like to achieve because we worry that if we say it aloud and other people hear it, then we'll be a failure if we don't do that. I want you to have the courage to overcome that fear. I want you to say something big you'd like to achieve this year. And you're going to share it with the room if I bring the microphone to you. Bilirəm ki, bəzən sizin üçün bu çətin ola bilər ki, hansı məqsədiniz olmağını başqaları ilə paylaşasınız. Çünki düşünürsünüz ki, mən məqsədimi başqaları ilə paylaşsam və sonra bunu əldə edə bilməsəm, bu məni pis bir vəziyyətə qoyur. Lakin mən istəyirəm ki, siz buna özünüzü, əminliyinizi göstərəsiniz və bunu bizimlə paylaşmaqdan qorxmayasınız. And because 98% of our students are on an international curriculum, I'd like you to tell us in English, and Ms. Nasrin will translate for you. Və bizim 98% şagirdlərimiz beynəlxalq kurikulum üzrə tədris aldıqları üçün mən hər birinizdən xahiş edərdim ki, öz fikirlərini ingilis dilində bizə deyəsiniz. You might worry about what other people will think, but I can tell you there are 600 people in this room who will applaud you when you tell us what you want to achieve, because they will like that you dare to be bold. Və mən bilirəm ki, siz indi hal-hazırda bəlkə də həyecanlanmışsınız ki, indi mən burada neçə insanın içində öz fikrimi desəm, görürsən onlarda hansı təəssürat yaradacağam. Mən sizə əmin etmək istəyirəm ki, burada bütün bu insanlar sizə yalnız alqış verə biləcəklər, çünki onlar özünə əminliyi sevirlər. Tell me something you want to achieve this year. To learn a new language. To learn a new language. Can we give her a round of applause? Yeni dil öyrənmək istəyirəm. I'm so proud of her for daring to try, right? Give her a round of applause. Deməyə cəhd etdiyi üçün mən ondan çox qürurlanıram. Tell me something you want to achieve this year. I want to help the school get better at not only subjects, but for example, like to add breaks in it, because my father was always, whenever he was in a meeting, he says that each half an hour we need to at least have 5 minutes of break time. Maybe that's not much of a big dream, but I want to also help the school get in a bit bigger and a better place, so it could be known all around the country. That's long. Have fun translating that. Mən məktəbin ölkə miqyasında daha da böyüyüb genişləndirməsini yardım etmək istəyirəm və tənəffüslər haqqında mənim özümün fikirlərim var və atam da bununla razıdır. Isn't it nice when students want to have a say in how things work, when we want some student voice, some student democracy? I expect Niall and I are going to have some arguments about how the school should be run, but that's a good thing, my friend. Bu çox yaxşı bir işarədir ki, bizim şagirdlərimiz məktəbin necə çalışması haqqında öz fikirlərini yeridə bilirlər. Who has a dream about sport or art or community or charity? Who wants to share some of that with me? Tell me one thing you'd like to achieve this year. This year, I want to play football better. I want to play football better. Mən So do daha I. yaxşı futbol oynamaq istəyirəm. Another one. I want to beat my 200 meter sprinting. I want to beat my personal best for 200 meter sprinting. Yes, what a good idea. Mən özümün şəxsi 100 metrəlik
200 metrlik qaçışı yenidən çapmaq istəyirəm. I want to improve my footballing skills. I want to improve my footballing skills, my sports skills. Let's take one here. Mən idman bacarıqlarımı inkişaf etdirmək istəyirəm. I want to improve my volleyball. I want to improve my volleyball. Who has something from the arts or community or charity for me? I want to be a famous lawyer. I want to be a famous lawyer. Mən bu il ərzində istəyirəm ki, məşhur bir advokat olum. Arts or community or charity. Somebody got one of those? I want to have long summer. You want to have a long summer. Mən You've just daha had uzun one of yay those. olmasını istəyirəm. And let's take just one more. I want to learn psychology. I want to learn psychology. How old are you? 12, and he wants to learn psychology. Give him a round of applause with a nice, unusual idea. Mən psixologiyanı öyrənmək istəyirəm və şagirdin yalnız 12 yaşı var. So, the good news for the parents is I'm not going to make you wait another 6 hours while we do the other 300 students. Whatever you can do or dream you can do, begin it. Boldness has genius, power, and magic in it. Nəyi etmək istəyirsənsə və yaxud xəyalını qurursansa ki, edəsən, bunu başlamalısan. Özünə əminlik güclüdür və özündə bir sehir daşıyır. Do you know what my favorite moment with a pen is? Do you know what my favorite moment with an exercise book is? It's when they run out. Bilirsiniz, mənim qələmdə ən xoşladığım nədir? Qələmin bitdiyi zaman. When there's no space left to put in there, when there's no ink left in the pen. My favorite moment with a pair of football boots is not the moment that they're new and shiny. It's the moment that they're dirty for the first time because we've used them to achieve something. We've started something. Mən qələmin içindəki maddənin tam bitdiyində və təzə aldığım bir ayaqqabının, futbol üçün aldığım ayaqqabının kirləndiyi zaman mən bilirəm ki, bunu mən nəyisə çatmaq üçün istifadə etmişəm. Imagine if you built one of those beautiful ancient sailing ships with all the great sails and the rigging, cannons down the side, beautiful woodwork, and there it was in port, doing nothing, just sat there, looks beautiful, but it's not doing anything. What use would that be if you didn't go out and do something with what you have? Üzərində çox gözəl naxışları olan qədimi əşyaları fikirləşin. Siz artıq onları istifadə etmirsiniz. Onların heç bir sizə faydası yoxdur. Ona görə də siz nəyisə əldə edirsinizsə, bunu istifadə etməyə çalışın. Each of you is the captain of your ship. But will you leave it in port, looking shiny, doing nothing, like a new pen or a clean pair of football boots? What use is that? Hər biriniz öz gəminizin kapitanısınız və heç bir zaman gəmi kirlənmədən yeni porta, yeni limanlara üz tuta bilməz. Ona görə də hər zaman nəyisə çatmağa çalışın. If the highest aim of a captain were to preserve his ship, he would keep it in port forever. But I want you to take your ship out. I want you to take it onto the high seas, where the wind and the waves are dangerous and scary. And I want you to go on a voyage this year, do something new, do something bold. Əgər siz gəminizin tamamilə təmiz və parıltılı olaraq qalmasını istəyirsinizsə, siz gərək onu ömür boyu limanda saxlayasınız. Amma mən istəyirəm ki, sizi mən ruhlandırım ki, bu ildən başlayaraq siz gəmilərinizi dənizə buraxasınız ki, orada qarşınıza çıxan dalğaları, küləkləri sinə gərəsiniz. So one final round of applause for all those who shared an ambition with us, for all those who still have them, and for the people that will help you have them. To your ambitions. Hər birinizə mənimlə paylaşdığınız fikirləriniz, ambisiyalarınız üçün təşəkkür etmək istəyirəm.
Bir daha sizə uğurlar diləyirəm. Speaking of brilliant things, I'd like to introduce you to Mr. Francesco. Parıltılı məqamlardan danışarkən sizə Mr. Francesco'nu Mr. Francesco is our new head of music, new head of arts and a music teacher, as well as being a very good teacher of music and an IB examiner. He is a professional musician as well and has played in very many very high-level orchestras. Bizim sənətlər dərsini bu il tədris edəcək müəllimimizi sizə təqdim etmək istəyirəm. O çox gözəl bir musiqiçidir və bugün də sizə nümayiş etdirəcəkdir öz bacarıqlarını. And because we are one school and crossing cultures is what we do, I'd like our Italian staff member teaching in an English curriculum to play us some Azerbaijani music on the oud. Bravissimo. Have big dreams this year. Thank you for coming. Bu il üçün bizim çox böyük xəyallarımız var. Gəldiyiniz üçün təşəkkür edirik. Students, you can take yourself straight to break. The next lesson will start 10 minutes late at 11:15. Növbəti dərs gec başlayacaq 11:15-də. Ona görə zəhmət olmasa hər biriniz öz sinifinizə gedin.